Xəzər rayonu Pusovna qəsəbəsində yaşayan Cəmil Şəmilov çarəsiz vəziyyətdə Kanal 13-ə müraciət edib. Hazırda əmək qabiliyyətini itirən Cəmil işlədiyi vaxt 12 barmaq bağırsağından əməliyyat edilib. Əməliyyatda ağciyərində vərəm xəstəliyi aşkar olunub. Kanal 13-ün müxbiri Teymur Kərimov onun yaşadığı ünvana gedib və məlum olub ki, burada məskunlaşan sakinlərin vərəm xəstəliyinə yoluxmasının səbəbi elə yaşadıqları şərait, daha doğrusu şəraitsizlikdir. Ətraflı müxbirimizin reportajında. Hörmətli Kanal 13 izləyiciləri, hal-hazırda biz Xəzər rayonu Buzovna qəsəbəsi Aydın Xələfov küçəsi bulaqlar yerindəyik. Gördüyünüz kimi, bax, bu binanın artıq sütunları tökülübdür, yəni oyulub tökülür. Yəni burada, yəni hər an təhlükədədir, burada 10 ailə yaşayır həmən bu binada. Yəni buna yaşamaq demək olarsa, 21-ci əsrdə, məcburi köçkünlər hal-hazırda bu vəziyyətdədir. Vətəndaşlar iddia edir ki, dəfələrlə Məcburi Köçkünlər Komitəsinə yerli təşkilata müraciət ediblər ki, onların evlə təmin olunmasında köməklik göstərsinlər. Ancaq buna baxmayaraq hələ 25 ilə yaxındır ki, məcburi köçkünlər bu binada yaşayırlar. Və vətəndaşların dediyinə görə, yağış yağarkən bu gördüyünüz bu həyət və binanın girişi və buradakı bəzi evlər suyun içində qalır. Bir vətəndaş isə öz qohumunun evinə sığınıbdır. Yəni, bu yağış yağanda evin içində su dolur deyə qapını bağlayaraq qohumunun birinin evinə sığınıbdır. Burada yaşayanların çoxunun uşaqları xəstədir. Yəni, yağışların nəmlikdən uşaqların çoxunun ciyanında problem var və onlarda sümük xəstəlikləri baş alıbdır. Yəni, haradasa, yəni, bəlkə də efirdən siz bunu incəlikləri görə bilməyəsiniz. Amma özünüz gəlib bu yaranmış bu vəziyyəti görsəniz, həqiqətən ürək ağrıdıcı bir mənzərədir. Qara-Qarayevə, 12 saylıdır səhv eləməmsə, orada malincə olundum. Oradan da yarım çıxdım. Harisa 2 ay malincə olundum. Bir dənə deşik bağlanmışdı, biri qalmışdı. Onda sonra bu 7 saylıya verdilər. Hələ genəldəki problem var. Diyarımda da qan qusmuşam aylarla. Allah şahidindir ki, həftənin 2 günü mən gecə gündüz qan qusmuşam. Müraciət elədim Nazirliyə, bu Nizami Etrosdan çıxanda. Getdim ora, bütün dokumentlərlə getdim, heç kim irəli durmur. Yalına baxırlar, dokumentə baxan yoxdur. Deyirəm, budur problemim, qan qusuram, dokumentə baxmır. Onun böyüyünə getdim, müraciət elədim, görüşdüm. Adlarını bilmir, yox, onlar yox. Nizami Etrosdan çıxışda Nazirliyə var. Onun böyüklər vardı orada. Getdim ona, dedim bəs belə-belə deyir mənə. Bir dənə sosial istədim, sosial kömək olmadılar. Hamısı da deyir ki, çatana deyir ki, şikayət eləsən, gitar eləyirsən elə, qutunu görsən, gəlib qutuya düşəcək. Ondan sonra Mehriban xanıma müraciət elədim. Mehriban xanımdan cavab gəldi. 26 saylı şöbə mənə çağırdı. Orada getdim, elə birinci dəfə qəşək qarşıladılar. Ondan sonra oxudu məktubu, hə, yola sarıb, bir həftə gözləyin, bir həftə oldu, bir ay. Təzən getdim, müraciət elədim. Başladı ki, dedim ki, tam açıq danışdım ki, qan qusuram, and olsun Allah. Biri qaşdan qışqan açdı, qəşək-qəşək qalsıqda oturublar, adam əsəbləşir. Deyirəm, hədə ciyarında problem olmağıma, dedim ki, bu vəziyyətdədir, qan qusuram mən. Biri qaşdan qışqan açdı, biri qapını açdı, adam baxır, xəzara çəkir. Olmaz axı, 3 dənə üzr istəyirəm, 4 övladım var, 3-ü Allahın izniyle əsgər olacaq. Həmşə vətənimizi sevmişik, Allah şükür, həmşə də bayrağımızı uzatmışıq. Prezidentə müraciət edirik, ya kömək eləmək istəyən qardaşlara müraciət edirik ki, bir çara görsünlər. Yəni, 2 ildir bir dənə mən, bir qəpik, 79 manat pulla dolandım mən. İndi qabaqlar kömək edirlər, indi hər hən bir problem var, heç kim kömək edə bilmir. Uşaqda problem var, özündən başqa laf balacadır. Bir gün qabaq suyu olanda hamısı anaları bağlayır əxların, hamısıda problem var, reumatizma xəstələri tutulmuşuq. Yayda ilan qaynayır. Qışda da su qaynayır yerdən. Bu yaşadığınız yer haradır, nə sayılır? Bulaq lagir düşərləyəsə. Aydın Xələfov küçəsi. Aydın Xələfov küçəsi. Əzbiyov rayon, Buzovna qəsəbəsi, Aydın Xələfov küçəsi, bulaq lagir düşərləyəsə. Yəni düşərgədə yaşayırsınız. Burada sizinlə neçə ailə yaşayır məcbur köçkün? 10 ailədir ya 11 ailədir, onda qonşular köçüb hamısı. Birinin evinə süz olur, məndə də olur, həmsinə çıxıb hərə gedəsən, nə kvartına qalma olur, nə bir şey. Hərəsi bir tərəfə qoxmayar, mən qardaşların evində, indi burada olanlar da var, indi onlar da müraciət edəcək sizə. Yəni, bir dənə kömək eləsin, nəsə bir dənə çıxış yolu var, uşaqda problem yaranıb. Mehriban xanım məktubu yazdıq, onu da çağırdılar, belə-belə.
Hələ də qalıb. Sosialla, ev hamısı var, məktuda var. Gəldi bura, çağırdılar, birinci dəfə yaxşı qarşıladı. Ondan sonra ki, sfotka verilir. Hər dəfə gedirsən, deyirəm, şikayət edəcəm, deyirəm, Mehriman xanına yazacağam, prezidə partına yazacağam. Deyirlər, getirə şikayət edirsən elə. Bəs, deməli, siz xəstəxanada yatdınız da. Sizi nəyə görə çıxartdılar xəstəxanadan? Malicəm, nə bilim, malicəmdən gəyəndə narazıyam. Bir dəqiqə hala özünə gəyəndə qan kərlə ağzından. İndi bir həftədə yox, ayda bir dəfə. İmkansızlıqdan hamısı, imkansızlıqdan. Yəni, imkansızlıqdan sizi çıxartdılar, turladılar. Malicəmiz eləmədi. Malicəm də gəldi, yedirlər 7 saylıya. 7 saylıda da ki, nə bilim, elə dərmanlar, apresim hələ qədər nə qədər cağ çəkdim, yenə problem var. İndi təzədən vurdu apresim partiyi, nədirsə Allah şahətdir, onu bilmirəm. Harada gelsin, biri deyir, ciyardan şikayət edirəm, gedirəm, salır aparata, yox, belədir, belədir, apresim, apresim, mən nətərləyəm. Buradan bura, biz prezident aparatına getmək istəyirdim, and olsun, mən bir qəpi tafıqlara gedəmirəm. Dedim, həftələrlə gedim, eləm, bəlkə prezident məlumat ola bizdən, ilə nəsə bir kömək göstərirəm bizə. Bu, ya vəziyyət neçə müddət ki, bu? İkinci ildir, dokumentlərim hamısı buradadır, növbəyə durduğum vaxtda, hamısı dokumentlərim hamısı. Hangi da aparıb qoyuram ora, deyirəm, prezident deyir ki, məmurlara da deyirəm. Deyirəm, prezident deyir, cəmatın birinci, mən baxıram, sonra sizlər keçim cavab verir, yalanlar hərəsi bir tərəfə basır, getara şikayət edirsin hələ. Sizin şikayətə bir türlü Azərbaycanda baxmır. Mən prezidentə istəyirik, gedək cəlanlıq, gedək cəlanlıq ki, ya prezident, ya Mehriban xanım baxsın bunlardan məlumat olsun, bizə bir kömək eləsinlər. Ya kömək eləmək istəyən qardaşlar və yanasa, bir çıxış yoluna çıxar. Uşağın istəyirsiz göstərim sənəsin. Uşaqda da problem yaranıb, bunu da yazdılar, onu da apara bilmədim. Kürəyi batır, sinə bax fikir vermir ona, gör nə qədər ilə çıxır. Bir 10 gün malicə elədim, apresiya düşdüm, sonra elə bilmədim. Nəsə belə anadan gəlmə, nəsə belə bir şey. Bax, sinə qabağa çıxır, bir tərəf batır, bir tərəf çıxır. Kürək də həmçinin. Bir tərəf batır. Göstərmişsiniz mi harasa bir yerə? Apardım bura, yazdılar, nə bilim, mərdəkəni apara bilmədim heç ələm. Hamısı imkansına qədər, nə yol pul var, Allahın da olsun, nə bir şey var, heç nə eləmək olmur. Günü-günə də problem böyüyür. Öncə prezidentimizə müraciət edirik, sonra Mehriban xanıma ki, yəqin ki, bunların xəbəri yoxdur. Onlara müraciət edirik ki, bizə kömək eləsinlər. Sonra kömək eləmək istəyən varsa, onlara müraciət edirik. Öncə prezident, Mehriban xanım, sonra kömək eləmək istəyən varsa eləsin. Yəni, biz bura yığışmağımızın məqsədi odur ki, qardaş, xəstə qardaşımıza, dövlət başçısından, dövlətdən yardım istəyirik. Nə üçün ki, yəni, bu qardaşımız dəfələrlə, dəfələrlə biz Allah şahidi olaraq qoluna girərək aparmışıq sosial müdafiə fonduna, xəstəxanalara. Heç bir tərəfdən, qardaş, yəni pulun var deyə sənə malicə var, pulun yoxca yoxdur. Getdi, böyün çıxartdırdı yoldaşın adına, qardaş da pul tökür də, pulu oradan buradan alır. Ayda cəmi çörək pulu alır 79 manat. Bu adam bundan necə də olansın 4 bala ilə? Sabahın əsgəridir mənim qardaşım. Sabahın əsgəridir. Sabah bir gün gəlib qapını çırpacaqlar ki, qardaş, niyə göndərmişsən sən bunu əskəriyə? Bu xəstə uşaqlar necə gedib qulluq eləyəcəklər? Ata o vəziyyətdə, ana o vəziyyətdə, balalar o vəziyyətdə sabah dövlət məndən əskər tələb eləyəcək, qurban. Onun timsalında həmçinin mən. Hamımız özürləyik, hamımız o vəziyyətdəyik. 33 yaşım var, hələ indiyənə qədər dövlətdən mən iş görməmişəm, həmçinin bu qardaş kimi. Kimə də gedirsən, deyirsən, iş ver, deyir, dövlət böhran içində yaşayır. İşçilərimiz yoxdur, işçiləri göndərmişik, məsələn, filan yerə. İş olan vaxtda çağıracaq. Hara gedirsən, CV. And olsun, 150 dənə CV düzəltmişdim. Paylamışam bütün hər tərəflərə. Mən özüm də xəstəyəm, belimdə 3 dənə qrijə. Yəni, 5 kilo 5-dən artıq şey qaldıra bilmərəm. Deyir, mən nağar, neynim mən? Budur, xoşum budur, budur, xoşum bu deyil, çıx get. Sonra gəlib alarsan. Deyirəm, qardaş, meşədə qalıram, mən. Sən mənə heç maraqlanırsan, mən həridə qalıram. Bir dənə o qalıb ki, vallahi, sosial qardım düzətmək üçün nə lazım, qardaş? Bir dənə onu eləyir ki, balalarımızı doyduraq heç olmasa. And olsun, Allaha o da yoxdur. Gəlir, yoxdur. Vallahi yoxdur. İş yox, gedib başvur salasan, qeyrətin olmalısan, iş işləyəsən. Ya yaltaq olmalısan, ya şərəfsiz olmalısan, üzr istəyirəm ifadəmə görə. Başvur salmalısan, hər sözü, hər töhməti götürməlisən. Ya da ölməlisən acından. Nə üçün evin içində bir hərəkət eləyirsən, sani sırazı gəlib aparırlar, üçündən tank çıxır, nə bilim, silah çıxır, onlardan xəbərlər var. Bunlardan xəbəri yoxdur mu? Mən prezidentdən bizə kömək eləmək istəyirəm. Mən də bu gün sabah əsgər olacam. Prezident gəlib, bundan sonra gəlib mənim qapımı döyəndə, mən də gedib vətənə kömək eləməyə gedəcəm. Amma indiyə kimi vətən bizə heç vaxt kömək etməyib. Atam da 12 barmaqdan operasiya olub, ciyarda xəstədir, ciyarda xəstədir,
heç bir yardım etmək, köməkli yoxdur. Heç bir kömək etmək istəmirlər. Sizdən xahiş edirik ki, bizə kömək edəsiniz.